Hello everyone, herkese salam. 4. sınıf ingilis dili iş dəftərinin növbəti səhifəsini izah edirəm. Səhifə 21'e geldi. Əziz izləyicilər, 21'də gördüyünüz kimi yeni mövzu verilib artıq. Burada lesson 1, unit 3, food, ərzaq mövzusundan daha çox əhatə olunubdur. Gəlin görək, birinci tapışırığımızın şərti nədir? Oxuyaq. Look at the pictures and write what your family members like, don't like. Deyir ki, burada şəkillərə baxın və deyir, yazın deyir, ailə üzvlərinizin deyir, nəyi xoşlayıb, xoşlamadığını. Misal üçün, burada da example verilibdir. My father doesn't like sweets, he likes a lemon. Burada deyir ki, mənim atam şirniyyatı xoşlamır, yəni konfetləri xoşlamır. O, limonu xoşlayır. Aydındır mı? Bu şəkildə nümunə verilibdir və qalanını sizin yazmanızı tələb edir. Gəlin, nümunələr, yəni cümlələr quraq. Belə bir cümlə qeyd etdim. My brother doesn't like Jim. Mənim qardaşım Jim xoşlamır. He likes an egg. O, yumurta xoşlayır. İkinci cümləni qeyd edək. Deməli, ikinci və üçüncü cümlələri də qeyd etdim. İkinci cümlədə my mother doesn't like tea. She likes a cake. Mənim anam çay xoşlamır. O, tort xoşlayır. Üçüncü cümlədə isə my sister doesn't like sweets. She likes a cake. Mənim bacım konfetləri xoşlamır. O, cake, tort xoşlayır. Və yaxud da burada fiş, balıq da yaza bilərsiniz, salat da yaza bilərsiniz. Yəni, o baxır sizin istəyinizə. Burada, əzizləyicilər, 3 cümləni mən yazdım. Yaxşı olar ki, 3 cümləni də siz özünüz yazasınız. Burada da sözlərə gəldikdə isə, əgər sözləri bilmirsinizsə, tutalım ki, sweets, bu konfetlər, an apple, alma, a banana, banan, an egg, yumurta və yaxud eggs, yumurtalar, a lemon, ice cream, dondurma, tea, çay, salat, salat, jam, elə gördüyünüz kimi jam, yəni meyvənin pürə halına gətirilmişi, daha sonra cake, a cake, pasta, tort, a fish, balıq. Belə yaxşı olar ki, yerdə qalan bu 3 cümləni də siz özünüz yazasınız. Bu qədər, indi isə keçək tapşırıq 2-yə. Görək tapşırıq 2-də bizdən nə istəyir? Baxaq. Write interrogative and negative forms of the sentence. Deyir ki, cümlələrin deyir inkar və sual formasını yazın. Gəlin yazaq. Birinci cümləmizdə nə deyir? Samir likes yoğurt. Deməli, Samir yoğurtu xoşlayır. Bunun inkar və sual cümləsini yazacaq. Gəlin görək, ilk öncə sual cümləsini yazaq. Burada birinci sual işarəsidir. Əziz izləyicilər, burada əgər əsas feil varsa, demək bu hansı qrammatikadır? Present simple qrammatikası. Present simple qrammatikasında belə bir qayda var ki, əgər cümlədə feil varsa, cümləyə am, is, are gətirmək olmaz. Bəs yaxşı, belə bir sual çıxır ki, bu cümlənin inkar və sualını necə qururuq? İnkar və sualını o şəkildə qururuq ki, cümləyə do və does köməkçi hissəcikləri gəlir. Do istifadə olunur ayda, yuda, vidə, zeydə və bir də does istifadə olunur ki, bu da üçüncü şəxsin təkində, yəni hidə, şidə. İddə deməli, present simple zaman formasının sualını və inkarını qurarkən hansı köməkçi hissəciklərdən istifadə edəcəyik? Do-dan, does-dan. Burada da diqqət etirsən, mənim şəxsin, üçüncü şəxsin təki olduğuna görə, deməli, mən cümlənin sualını do-ilə yox, does-dan verəcəm. Gəlin, quraq. Olacaq. Does. Samir, əzizləyicilər, burada bir də əsas nüans var ki,
eğer cümleye does gelirse fiilin sonundaki is istifade olunur. Yani burada likes yok, like istifade olunacak. Bu şekilde qeyd etmiş oluruz. Belə. Bu cümlənin sualı. İndi isə gəlin inkarda quraq. Samir doesn't. Yenə dediyim kimi cümləyə does gəldiyinə görə fiilin sonundakı is düşür. Cümlə bu şəkildə qurulacaq. Belə. Cümlənin sualını və inkarını yazdıq. Növbəti cümləyə keçək. Arif likes juice and cake. Deyir ki, Arif meyvə şirəsi və tort xoşlayır. Gəlin, bunu qeyd edək. Baxın, hansı şəxsdən söhbət gedir? Üçüncü şəxsin təkindən, Arifdən. Deməli, burada cümləmi nə ilə quracağım? Dasla quracağım. Qeyd edək. Das. Arif like, üçüncü şəxsin təkində does istifadə olunduğuna görə fiilin sonunda is istifadə olunmur. O səbəbdən qeyd etmədim. And cake. Belə, bu cümlənin sual forması. İndi isə inkar formasını yazaq. Deməli, olacaq necə? Arif doesn't like juice and cake. Belə, keçdik üçüncü cümləmizə. Nədir? Aygün likes soup and fruit. Deyir ki, Aygün deməli, soup və meyvəni xoşlayır. Deməli, sualı necə olacaq? Yəni, üçüncü şəxsin təki olduğuna görə does-la qurulacaq. Birinci sual formasını quraq. Does Aygün like soup and fruit. Belə, bu sual forması. İndi isə gəlin inkar formasını quraq. Olacaq necə? Aygün doesn't like soup. Bu inkar haqqında məlumat vermədim. İnkarda da əzizləyicilər gördüyünüz kimi deməli does və yaxud da do şəxsdən sonra gələrək özündən sonra not istəyəcəyini qəbul edir. Və bu şəkildə cümlənin inkarı qurulmuş olur. Növbəti cümləmiz Lala likes a sandwich. Lalə sandviç xoşlayır. Yenə həmçinin üçüncü şəxsin təki olduğuna görə does-la qurulacaq. Does Lala like a sandwich? Belə sual forması, indi isə inkar formasını quraq. Lala doesn't like a sandwich. Belə əzizləyicilər, 21-ci səhifənin də sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənib fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.